Bir qucaq xoşbəxtlik. Herkəsə salam. Salam. Molta'dan aldıqlarımız video olaraq paylaşmaq istəyirik. Burada dəhşət çox məhsul var. Çox səbirsizlənirəm. Sən nə düşünürsün? Mən də səbirsizlənirəm. Hansından başlayaq? Molta. Məncə də çünki gətirənə qədər təəssüf ki, ərimişdi. İndi açaq görək nə vəziyyətdədir. Kakos dadını da götürmüşəm. Açaq. Mochi belə görsəniz, biraz əriməyini gözləməliyik. Amma gəl dadına baxaq çünki səbirsizlənirəm. Dəhşətdir. Elə bir Rafaelladan. Uzatma rozansa. Gördüyünüz kimi içərisi tamamilə dondurmadan ibarətdir. Qabda marojan. Marojan da. Marojna yiyib. Yiyirik. Növbəti sınayacağımız məhsul Boxic Waste'in. Çox yiymiş. Hamısını yiymişim bundan başa. Banana blueberry. Mən bunu istəyirəm. Yavaş telefon. Oydan. Şirinalaq gəlir. Dişlərim düzüşə oldu. İlk dəfədə göbələli popcorn yiyəcəyik. Nə dadlıcam. Elə bil, qribnoy suplar var. Paraşokunu tökünsən. Supür deyə. Mən hoşuma gəldim. 9 ayıram. Saxlayaq özünüzü. Sınayacağımız məhsul daha öncə heç sınamadığımız monster olacaq. Oyda, nə bil soq. Bir dənə bayan oturayla soqdur elə. Persik. Multifrukt. Şaftalı soku. Yəni geç qın dadı yoxdur heç bu. Geç kimi deyil. Elə bil şaftalı sokudur, amma qazdır. Tatlıdır, amma belə wow bir şey deyil. Qabı qəşəngdir. Bu lotus piçenyasının biskov variantıdır. İçərisində kremi də var. Məncə bunun dadı əla olacaq. İçində hələ krem də var. Dəhşət tatlıdır. Molta'da belə siroplar satılırdı. Müxtəlif dadda var idi. Marakuyalı seçdik. İndi bundan azca əlavə edəcək qazlı suya. 1, 2, 3. Cheers. Əladır, mən bəyəndim. Arada yayda içində buz qatasam, vəşə süpür. Mənim şəkərim var. Növbəti sınayacağımız məhsul bu Nerds Rope adlanır. Nə qəşən görsənir. Görün, nə maraqlıdır. Belə bir şeydir. Tatlıdır. Həm turşdan da şirin. Bəyəndim. Qeyr-adi bir şeydir. Biz sınayacağımız məhsul Lay's-in belə kalmar ilə olanıdır. Ancaq kalmarı çeynəmişəm. Çox qəribədir. Kalmar yumru-yumru olur ya, qızardılmış. Hədə onu deyir, ondan yemişəm. Onda adı gəlir. Bunda iyi var. İyi var. Bu sos tartarla olsa. Dəniz məhsulları sevməyən belə bunu məncə bəyənir. Belə çox maraqlı bir içki sınayacaq. Burada yoğurt kimi bir şey təsvir olunub. Qatıq oxşuyur. Və kakos. Buyurunuz, əzizim. Nə şey var deyəsən? Jüle, hə. Başqa bir dənə dad var, başa düşürəm, nədir? Mentos oxşadı ya. Deməli, wow, dəhşət dadlıdır, amma sınamaq üçün maraqlı bir məhsuldur. Məni deyirsən. Çipbalinaya baxmısan? Amma işitmişəm. Bu, həmən o çip balinalardır içində. Xırda-xırda soğanlar var. Baxa, göstər gücü. Böyle. Başından eləyir. Sür. Bu, əlmə deyilir. Sirkə iyi gəlir və içərisində belə xırda-xırda soğanlar var. Məncə yeməklə yaxşı qədər. Çox şirindilər, belə xırda-xırdadılar. Bu albalı ilədir. İlk dəfə sınayacaq. Bu arada çoxlu dadda digər dadlar da var idi Molta'da. Dadlıdır. Nə dadlıdır. Geri bu popcornların hamısını alardıq. Bax, qəşəyə albalı dadı gəlir. Özə belə nejni gəlir. Bir türlü dad deyil. Qədərindədir. No, qribim ne baş panlayır. O, süper. O, yemək kimi. Sınayacağımız növbəti məhsul. Bu, gördüyünüz Dr. Pepper'in Strawberries and Cream adlı bir içkisidir. Cheers. Cheers. Belə çək. Necə? Böləsinə çillərə. Əyəm. Aşı keçindən yoxsa üzvə tüpürəcək. Ayda, bu çox xoşuma gəldi. İndi isə xiyarlı leysını yiyəcək. Bunu kim eləyib? Boynumu alıram, mən eləmişəm. Dözə bilmədim, neyiniyim? Şəhələ, qazan yiyindir, yiyinirsən. Oh, no. Bunlar
çok hoşuma geldi ki böyle kapdadır. Bakın ne güzel səliqəli görsənir. Ne güzel ördeyse. Ördey ses çıxart. Sveji xiyardır. Ha. Biraz davay jelly belly. Bunu? Yazım yana bakma. Yemisən? Öbəti məhsulumuz jelly belly'nin sours, yəni turş olan növləridir. Hansı sen o gözəl kızın canlı. Alalım. Bir tane. Kırmızını da anlamak. Kırmızı istiyorum. Önce vişne diyor. Hmm. Bu nedir böyle? Kıymeti? Lipuçka. Böyle Mirinda görmüşsünüz. Biz ilk defa da görürüm. Sen bugün bütün gün sok açtın. Parmağın ağrıyor. Yok. Göydü. Daltonik sen. Cheers. Oo, kakosu geldi. Bu da başka mesele. Bu çok tatlıdır. Daha içmemişten iyi gelir. Bounty çiçeğine. Bunu çok beğendim. Böyle bir mentos var. İkisi birinde. Sakız değil mi? Tatlı da. İndi ise Lay's'in lime'lı növünü sınayacağız. Çok tatlı da. Bağlanırız. Başımız boyda Arizona. Çok büyüdü. Burada ne kadar var? 650 ml diye. Yarım litreden de çok. Süzün badelere. Birinci deyim. Burada el yok. El gidip parmağım. Ne kadar şey var? Ben az yok. Her defa yeni şey deyirsin. Senin neyin adı gelir? Kompot. Ha. Prosta kompot. Sen ne düşünürsün? Onun da kompota oxşur. Çok öyle. Demek natural değil. Kompot oxşur. Giant'dı. Yani çok büyük Skittles'lardı. Buyurun. Kim bunu cırır? Ne yiyeyim, evreğim istiyordu. Böyle eləmişim ki palik olmasın. Ama oldu. Sen de görsen elədi, birbirini örf bastır elədi. Bu nedir? Çok beğenirəm bunları. Hem de turşlu. Hem turşlu, hem yumuşaqdı, hem böyüdü. Hem onu demiş, hem hoşladım, hem onu demiş. O vurur axı, bu vurmur. Böyle. Like? Likli. Big like, giant like. Özünü gel. Kıstırma mı olmuş? Bunları size bir göstermeyeceğim. Biri 1 manatdır. İsti suya qatırsınız ve içirsiniz. Çok xeyirli bir şeylerdir. Son məhsulumuz nəhayət ki. Rafaella dadında kakos deyicektim. Rafaella dadında kofi. Buradan belə yerleri var. Orada müxtəlif kofilerin iyinə baxa bilirsiniz. Baxa baxa bihuş olmuşduq ağırca ilə. Çok qeşen ilə. Gözəlçiyə baxın, gözəlçiyə baxın. Böyle güzel bir şey harada var. Harada, harada, harada. Kofemiz hazırdır. Buyurun bey. Videomuz bu kadar. Maltot mağazası ümumiyyətlə çok maraqlıydı. Həqiqətən. Qalx düş, qalx düş. Neçə saat orada? Belki 3-4 saat orada. Sonra evde yatamadım. Ayaqlarım var. Bu arada orada müştərilərin demək olar 99% bizimlə salamlaşdı. Çok hoş sözler eşitdi. Özü də hər yaş təbəqəsindən. Bu bizə çok hoş oldu. Çok xahiş edirik. Bizi görəndə pıça-pıçla öz aramızda danışmayın. Elə gəlin bir tane salam verin. Bizim özümüzə də xoşdur. Qucaqlaşa da bilərik, öpüşə də bilərik. Ona görə gəlin bizimlə paparatski. Biz onu sıxın əlimizi öyle. Videomuz bu kadar. Like etməyi, səhifəmizi izləməyi, rəy yazmağı unutmayın. Patvirjinə.